Salam dəyərli izləyicilər, 4 otaqlı mənzil təqdim eləyəcəm. Ümumi sahəsi 130 kvadratdır. Mənzil kupçalı mənzildir, ipotekiyə yararlıdır. Yeni Yasamalda yerləşir, yeni tikili binadır, 16 mərtəbəli binanın 2-ci mərtəbəsində. Koridor hissədə, mənzildə ümumi olaraq 2 sanitar qovşağı var. Mətbəxdir arxam hissədə. Qonaq otağıdır, gəlin qonaq otağını göstərim. Mənzilin təmirindən sonra yaşayış olmuyub, pol parketdir. Bütün otaqlarda kondisioner xətləri çəkilib. Qonaq otağından balkona çıxışı var. Qonaq otağının sağ tərəfində isə mətbəx yerləşir. Mətbəx və qonaq otağından eyni balkona çıxa bilərsiz. Ölçülər də kvadratdır, e, sahəsi gözəldir. Gəlin keçək, mən sizə mətbəx olan hissəni göstədim. Mətbəx olan hissədə qranit mərmərlən istifadə olub. Binanın tam qarşısında araz market yerləşir. Yaxınlıqda bağça, məktəb var. Məcbəb mebelin sahibi yıldırmayıb, inşallah kim olsa öz zövqünə uyğun mebel yıldıra bilər. Bura mənzilin birinci hamam otağıdır. Bura isə əlavə olaraq sanitar qovşağıdır. Sanitar qovşaqlarında gördüyünüz yarımçıq işləri inşallah kim olsa özü də öz zövqünə uyğun tamamlayacaq. Burda isə mənzilin birinci yataq otağı. Bu yataq otağından da balkona çıxa bilərsiz. Pol parketdir, kondisionerin xətləri çəkilib. Təmirdən sonra yaşayış olmayıb. Gəl indi isə növbəti iki otağa da göstədim. Bura mənzilimizin ikinci yataq otağı. Və sonuncu yataq otağını da göstərək. Bu ərazı mənzilimizin 3-cü otağı. Bax bu hissədə də şkafında yeri var. Burada garderob da eləyə bilərsiniz və yaxud da iş üçün kompüter masası da yığa bilərsiniz. Mənzilin qiyməti 230.000 manatdır. Kimə olsa Allah xeyirini versin. Sağolun, var olun.